Assalamualaikum, hürmetli Midaxanus kanalı küzetuvçuları. Sizler sevdiğiniz 8 bloktamız. Lekin bugün 8 bloktan sizlere jenski nerselemez, murskoy nerselerini abzoru bilen danıştıramız bu üçün. Mən Bereke 2024 magazinine geldim. Menince bu magazinini bilmeydi olla yok aralarınızda. Eğer bilmeydi olla bulsa, magazinler internet adamı bulsa, hiper tamamdan geleverişte, işte, on tamamda bloktan yürük keseniz de birinci blok yine öz üçünün bannerla bile yazılıp durdu. Eğer size çap tamamda bloktan yürük keseniz de Infinbank tamamdan ve bir de en ahırgı blokta bu Bereke 2024 magazinından bugün sizlere jenski nerselemez. Jenski magazinçilerimiz hali uykudalar. Bizlere bir gün murskoy nerselerini abzoru etiş üçün ve özlerini zor aksiyalarını açış üçün Ulubek çakırdılar. Esselamu aleyküm, Ulubek, yaxşı mısınız? Sağlıklarınız yaxşı mı? Harman. Normalın yaxşı. Gelin, gelin, bir günden kalmasın dediniz nerselerinizden. Zorların ekkesi soğuşuydu. İyi, bizlere bu nerselerinizin yazgı, yazgı, yazın çillesində xaladokladan ek geldiniz mi? Hem mescillet nerselerde yazdın yipka vezlerine. Şimdi yipka yumuşak nerseler, tavarları yaxşı, süvetlere bağ, her xil razmerlerinden bağ ve süvetkelerinden köp. Bir xil nersen 3-4 xil süvetlerinden bağ. 7. klas balları buladı, onları yok lekin. 7. klasını gövdelisine buladı. Şu gövdelisine buladı, ben oğlum için izləb duruyordum. Sizin balazla buladı. Yine şimdi yaxşı yaxşı nerselerini yaxşı insanlardan xerit etseniz de ballarınız köp vaxt giyirdi bunu əzizlerim. Şunlar yadlarınızdan çıxarmaqla, çünkü xeridarı xerit etken nerselerinizin köp vaxt giyilişi aynan satıcısından bağlı razı etik etseniz de. İndi bu nerselerde sizin razı etik alışımız için çift narxla da aytas. Depke birinciden azı ne desem istə, bizədən görə, bizərə klientini razı boğanı muxumraq az özlerimizden görə. Xalq için işlet tutmaz koldan gəncə. Kimden köp, kimden az hareket etmiş. Yine hep evinde yakalı vezlerimiz var. Hem meselenin bakası 89 min sonundan. 89. 89 min sonundan. Yukarıda yakalı vezlerimiz var. Hele bunun bakada bu vezle bulmağın. Bunun bakada el satmağın mı zepke? Şula 89 mi yukarıda? 89 min sonundan. Liboyu yakalı son tutsala 89 min sonundan. Yine tavarları yumuşak. Yine tavarlar lipredep durgan nersele, sifetli ve cezzet giyilen on nersele. Yazın çillesinde İslam'ın giyedilir istanen yine. Huda halası. Hıbı nersele bulayın. Yine uşlak görse şimdi ki sintetiki bam yazgı. Yok, pakta indi kur paktanın özünde işlese sel sifeti kaçışı mümkün. Hıbı köprak hıbadan işletilen pakta. Şimdi güzel nersele yine 89 bin sondan eken. İmumda hep ki tımalak yaka vezlerimiz var. Tımalak yaka futbol kele. Bladanan vibur köp. Poni baştan ahirete. Dükkanda hep ki kolona ilgen tımalak yaka futbol kelerimizin hemmesi 69 min sondan. 69? 69 min sondan. Hele minnin baka bomagan hep ki. Yine 69 min son eken. Şimdi 25 min son degen narhlanam eşit bir müskül eken ulu bir. İndi hep ki 25 bin somluk nerse başka nerse. Bu ezden başka vez. Bu ezden hep ki bakası 140 bin som aytılıp durgan vez bula. Doğru. Kafa bulman. İndi benim şu görgenlerim aytaman. Lekin aynen özüm barıp şu 25 binlik nerseni xerit etemen de barmaganman. Eğer aralarızda şunu bar koygan bulsanızla yazınla bizle bileli 25'lik nerselerini düşüyor. Lekin bulanı gördürgalarınızın hemmesi 69 min somekken. Şortilana mekkep misiniz? Şortilana mekkep geldim ama. Şortiklere mi yaksı? Halas alayım onu da plaşofke şortikle bayna. Yine. Apa ama şortik hep beliyin de bir gün bulsanızla. Ulubek'ten narkla düştü oxşu deyinde. Şortilan çeden. Bunlar 69 min somla. 69 min somekken. Vapşi arzan. Ken, materialların çık bulanır. Materialları hıba yumuşak nerseler. Hazretip giyledi, oturup durganda dellet ber miydi? Pişiri ber miydi? Ken imundan futbol kelerim var yine. Peski hatarda. Bula hepke 50 min somdan. 50 min? 50 min som. 69 min som şorti dediniz. 50 min som futbol ke dediniz. 110 min soma 2 nersene alışı geçmek. 3 pesunak getirdiler. Polnisti. Bu nerselerimden kem rakkakan vapşe kaldırmasık için dumarzan koydu tutma. Zor. Keyin etke bir an tarafta yine futbol kele var. Görün geldiniz. Yine. Bu ezden görün. Kolları manzet, pesleri manzet.
akuratni, skromni bo'lib turadi. Mana. Yinapki, polaniki. Shuni narsa yaxshi ko'radi ular ham bay. Yinapki, o'zim gik qo'yibman yana. Shuni narsa yana. Qo'llari manjet, pastlari manjet. Shuni akuratni turadi, bu yashil sveti. Bular narxi? Bular ham 69. 69. Tumalar qayerga topdimi? 69 ming so'm. Bunda yana zamoklar bor. Bular ham 69 ming so'm apke. Zo'r narx. Вообще арзан қойып бердік. Кейін имында айна якалларымыз ба. Бұлар ам шу баха. Хәмме якалла бір баха. Хәмме тумалақ яка бір баха. Әнді я 2 хил, 3 хил баха әтсіне аман көрәмен. Бір хил түрдегі нәрсәні бір хил баха атама. Қолдан кейінце. 69 мың сомлықла айна. Үмідепке бәзі бір нәрсәләні яқшы көрсәтмейдіңе іздеп тұрасла. Имкан қадар мәсілері яқшылап көрсәтші әрекет етемен. Ине. Кейін әпкей мұнда чалаларым байна. Үст ки қатардайки чалалла. Үст ки қатардайки чалалланы. Хәм мәсі 89 мүй сомна. Үст ки қатардайки. Хал ағаны 89 мүй сом. Мәсәлі айна, епка ачық свет чалар айна. Тавары епка қалын мәс. Айна, өзізем көрін, баха бәрін. Бұн әрсәләріміз айна 89 мүй сом. 89 ming деген нарк болмаган дейсің аның? Жоқ, әпке, оның бахада чалар жоқ. Либой базарын көрсінлер. Качествоны көріңлер, качество ине. Көрген уақытларыңыздан ам, білесілі, сіздері бұнен арзарақ айтып қойсала, качество көріңлер дәрі. Ине бұнен бұрюклар ам ба, лекен біздері епкасы керек ине. Бұлар ам шында 89 мүй мәсі? Ики қатардайки, ам мәсі 89 мүй сонда ине. Кім бөзінем көрін ине, епка нәрсе Қытайны вәзі. Чалаларымыз 95% Қытайныки. Ам мәсі. 89 ming so'mdan ekan. 89 ming so'mdan. Peski xatarda ilan ek. Peski xatarda ekilan hep gözü skitke koymayacak adam bulanı. Gesele gelişip beremiz. Mesela yine hep ki 3 çalarım 250 ming so'm atıp atıpman. Yine. Ne için peski xatarda başka çen ertelemiyor? Şimdi bula ava başka verdi. Sifet başka verdi. Görün sifet ava. Arzan vecep ki hem miydi arzan? Bu nərsələn sifəti yaxşı vəzdə. Bu ucu başqa nərsə? Zor vəz, hava. Hazı işi nərsələn dınmalı diyorsun, valla yaxşı gör qeyd dürtdən, yine aynən işin nimi odmur. İşi vəzdən, hava, zor getib tuttu bu nərsələ. Zor getib durganı üçün mən skit getməyəcəkimiz. Bılanı skit getməyəcəkimiz, ləkin arzan bərəmiz. Arzan nəticə dəyişiz mümkün. Həbkə başqa vaxtı işi vəzdə 50 min som qaytıb bərəmə, liboy klient kəsə. 250 demə, 200 min som açı qaytıb bərəmə. Hazır əsəbki 100 min som qaytıb bərəmə bu vəzdən. 150 min som atıb bərəmə. 5-10-da midələb oturumuz əpki. Ləkin, birdə sifət başqa, əzizlərim. Görsətib durganı biləm, bunu ikisini sifəti başqa ekən. Şucu xətdən, bula qımbatraq. İnəyim, bundan əpki çalırlarımız bax. Bula əpki mesni çalır, tavarı türkdən gələdi bulanı. Ləkin, Taşkentdə tikilədi. Bu nərsələn əpki 320 min som açı aytadılar. Ləkin, mən 280 min som açıb oturtma. Bu nərsələnəm 150 min somdan bərəmə. İndi azı bədəyin qımmatlarını göstüb mən bədə. Bunu arzanlar amba, arzaraq cinsilər amba idi. Yımında yine. Bula 200 min somluq cinsi. Bulan 130 min som ətib bərəmiz. Plana qarab qaytib bərəmiz. 70 min som etişim qaytmıydı 200 min somluq vəzdən. Libo yerini görüb gələ versinlə. Libo yerini görüb gəsinlə. Əpkə yine firminin nərsələ. Prostitutdan nərsəməz. Liboy bazarını görüb, Liboy bazarı bilən salıştırıb keyin gəsirlər. Gəlişim, mən ikinin arzan tapsala, barıb özüm əpbərəmə şu adamlara, şu nərsən. Özüm plan töləb əpbərəmə. İnə. Atviçayı dəyin. Gəbdimə cavab. Bu nərsənəm, bu baxadan arzan tapmayınlar. İmanda yine üst ki xatarda italyanski çalırlar, amma bayna. Italyanski çalırlar. Bunlar həm 80 min somdan dürtdü. Bunlardan həm kəm qalan 25 üçün aldır vədik. İndi kəm rak qaldı. Bu lazı indi sentyabrda getədi. Sentyabrda çək kütüb oturulmaz. Şimdi modni varam gəgəmmi. Nəyə bilir emirləri başqa cəkəm o nəyə? Bu nərsəni oğam balla bilədi özü. Şunu məktəb sezon işə 25 üçün 200 min somla aldılar bu nərsələni. 200 min somla. Az 80 min somla skit gəlirdi yine. İndi ki 25 üçün asılma indi bu ilə. Şu figuranı uşatdırsala. Yine keşinli vəzlərimiz bağ. Bunu yine sinis vətən var.
Sinsinə razmelləri bilən 4 dinə. 25-i üçün 200 minlə xərit etkən əkən sizlər. Eynən aralarınızda 200 minə xərit etkən bolsanızla, indi bula 80 min soma düşübdü. İndi bazar, şunin narx düşüb, çıxıb oynayıb durdu. Duvukələrinizdən bağım olubik. Hava, duvukələrimizdən bağım olubik. Duvukələrini 200 min somdan skit gəl qoyqanmız əpkə bulamı. 200 min somdan skit gəl qoyqanmız. Hazır 200 min somdan, 180 min somdan. Ау, и бу песта дурганам двойке ми? Вам двойке, вам 180 мин сомдан бербарамыз. Бун чи двойке? Двойке гюрсеттин хазы балла. Крутой боп кеткен ка двойке лени гиип. Ине апке. Товар ийип ка. Улу бек сездиңиз ми? Олум үчүн кыдырттык ма. Скитке десеңиз, мен өзі бірінші шашмасадым. Адамла алсын деп. Шуни двойке ленен өзім оғлыма пересім гегенден карап турпан. Yine əzizlərim, dua kəbi oğullarınız üçün. Sizlə oğullarınıza doğru geçə alasılıkən, ləkin mənəkə də kəttəlik etədikən. Arzan bu qan vaxtında alınla yine sizlərə təkliflə, sadagərlərin təklifləri. Ləb ki, qoldan gəncə arzan qoşa hərəkətə tutmaz. Pul tapşaman sat bu min qaldı hazır. Bu am dua ki, axı doğru mu olubik? Ava. Vam da o iki yapke. Bunun dışa sonu 150 min sonu atıp veremiz onu. Bunu 150 min sonu atıp verem yapke. Giyinesin hem gele veredi, giyintiresin hem gele veredi. Skitke bu kan vaktinde ise yok demeyle. Ba, şunu alamam denle. İrtenisi özünün özü fayda alıp kalan. Doğru mu? Kuda hala sağ ol. Glavnisi niyet. Niyet edip gelseyizle. Dün bu manda bir nersi hakketesle. Arzumağın pula, azgına pula işleriz bitik getirdi. Adı şu şortki 60 min som olsa, 69 min yedek. Bir de ise futbol kez 50 min som eken yine. Trenirovke barsanızlarım, zala barsanızlarım, günde üçünü giysenizlerim 50 min soma mut bu nersele. Maykelen 35 min soma ait portret dola futbol kelen içinden gir adam. Maykel 35 Doğru. min som. Maykel bu günü yaman me, çocuk gamıydı, devayt adla yine. Yine şunu nersele. Benim için hemen nersi ait bulduğunuz hoşu deyindi. Hava hemen her saat Aksanı vaxtını açsanız. Aksiyemiz ne günü xuda xalasa birinden üçü neçə boladı. Biri ikisi üçü üç gün boladı. Uspiyet etik kalınla koldan gəncə yenəm yetirib bərşə hərəkət etəmiz. Dastafkələ bağmı? Kimdir Dastafke. Kimdirə sağqat qoyuşu mümkün? Özləri gəl ölməyinə, öydən çıx ölməyinə adamlar üçün dastafkələ tüp bərəmiz, telefon etsələ, çıxarı bərəmiz yol maşillardan. Rahmet Ulubik. Rahmet et. Məlumatlarınız üçün 3 günlük aksiyalarınız keyirak yenəm köpəyə versin. Sizdə nəsə yenə yengiliklərini kütük qalamız. Xürmətli Midaxanus kanalı küzətuvçuları, əzizlərim və giyinişini yaxşı görədən maladiyoclar. Bugün sizlərin günləriniz buldu. Əziz erkəklər, çünki 8 blokdakı Bərəkə magazini sizlər üçün zor aksiyalarını elan etdi. 3 günlük aksiyayını əldimizə xeytlə bax, xeytləni gəlişinə qaramazdan xeytə yenən bir ətəmiz ümid edib ki, buna yengiliklə bilə ətəmizdə dedən. Yazın çilləsində, dəm alışlar başlanqanda, mayufkələrə geçişləriz başlanqanda, arzan-arzan Taza nərsədə geçsirlər edəb, yinə sizlər üçün zor nərsələr taqdim etəldi bir gün. Şort ilə 69 min, futbol kələrəm 69 min, bu futbol kələsə 50 min somna xəli bunaqası bulmaqan dəb o liman, bir də bulanı yaqdırmaqan bulsanızla, başqa rasvet kələrəm ba, yakası bir də yinə zamoqlula disləmi, tumalaq yaka disləmi, xaladoqla disləmi. Umuman yazın çilləsində asan ötkəzin deyən nərsələ eynən şördəkən. Dvoykə disləmi, xulləz, həmmə nərsə birdən tapa verəsilə. İyin əsasisi narxları arzan əkən. Üç günlük aksiyadan faydalanıq qalmasanızla bu midə oxşuydu. Xulləz, bugün Bərəkə 2024 magazinindən 50 min som, 69 min som deyən nərsələri bilən hit bulduq. Mənə səhəşu bilən xayrlaşaman, hər daim gidik, fakat küzətməklə, like və komentariyalarınız bulsun, buruk gərəkmi, futbol kəmi, şortimi, ya ki trikomu həmməsindən xərit etinlə və hər gün hər xil obrızda bu ülkələrə bara verinlə. Dəyəm alışlarını yaxşı ötkəzinlə, əzizlərim. Şənbə, yekşənbə, dəyəm alış günləri izlə, sizlərə zor aksiyala bilən Taqdim etdik şu nərsələni. Mənə səhəşu bilən xayrlaşaman. Həmməyizə amət, rahmət.